şərti yalan olacaq. Hər qurban gərək gül mənə orta olsun. Əsas odur sənin üzün ağ olsun. 5-10 manat olmasın, can sağ olsun. Bəs sən olmasa salamat nə olacaq? Bəs sən olmasa salamat nə olacaq? Sabah kim bilir bu həyat nə olacaq? Sabah kim bilir bu həyat nə olacaq? Bu da dedim zarfat zarfat ne olacak? Bu da dedim zarfat zarfat.
ehtiyac ne olacak? Olmasa korku ehtiyac ne olacak? Sabah kim bilir bu hayat ne olacak? Ya bu cemki sen fiyanat ne olacak? Sağ ol.